Bakıda yeyib içənlərin axtardığı bağ mənzərəli bir məkan var. Badamların ortasında elə bir İsmailli meşəsindəsən. Quşların cəhcəhinə fikir versən Allah. Ağacların və sarmaşıqların kölgəsində oturub qəşəng xudmani məclis qura biləcəyiniz bu yer Karat Garden'dır. Çox adam tanımır, çünki yeni açılıb. Çöldə samavarı, qazan yeməkləri və hətta açıq mətbəxi var. Nəyin necə hazırlandığını görmək olur. Qaymaqlı qızıl balıq. Eşitmişdin sən? Bu Farel sırdağı. Klassik dədə-baba buğlaması. Biz məclisə ev sayağı tuşonka ilə başlayırıq. Tuşonkanı lavaş arası mədiyə ötürmək də təzə söhbətdir. Yoxlaya bilərsiniz. Bax kefli beçə gəldi. İçindəki heyvadır, kartofdur. Kefli beçəni alma ilə verirlər burada. Yeməklərin porsiyası normaldır. Qiymətlər də şəhərdəki restoran qiymətlərinə yaxındır. Keyfiyyətsə yeməklərdən asılı olaraq normal və möhtəşəm. Haqqını vermək lazım. O söz var ya, ağızda əriyir. Bax o söhbətdir. Buranın həm banket zalı, həm kabinetləri, həm də belə qəşəng ağacaltı terrası var. Karat Garden Badamdarda Tofiq Abbasov 9A ünvanında yerləşir. Qarşısında parkinq üçün şəraiti də var. Yeri gəlmişkən restoranda servis haqqı yoxdur deyim biləsiz. Dostlar kanalıma abunə olmağı və bol-bol şərhlər yazmağı unutmayın. İzlədiyinizə görə təşəkkürlər.